Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilk növbədə Ermənistanın özünün inkişafına təkan verə bilər. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Amerika Birləşmiş Ştatlarında Atlantik Şurasında çıxışı zamanı belə deyib. Avropa İttifaqının bununla bağlı apardığı araşdırmanı xatırladan Hikmət Hacıyev deyib ki, münaqişənin həlli Ermənistanın düşdüyü çətin iqtisadi durumdan çıxara bilər, amma rəsmi Yerevan münaqişənin həlli ilə bağlı danışıqlardan yayınır. Prezident Administrasiyasının şöbə müdiri Amerikalı ekspertlərin danışıqların gedişatı ilə bağlı suallarını da cavablandırıb. Bildirilib ki, Azərbaycan prezidenti konstruktiv yanaşma nümayiş etdirərək düşənbədə Ermənistanın baş naziri ilə birbaşa danışıqlara qatılıb, amma Ermənistan danışıqları pozmaq üçün təxribatlardan əl çəkmir. Hikmət Hacıyev cəbhədə baş verən son hadisələr barədə də Amerikalı ekspertləri məlumatlandırıb. Xüsusilə də Amerika Birləşmiş Ştatlarından olan həmkarlarımıza son günlərdə Azərbaycan əskərinin öldürülməsi və Ermənistanın müdafiə naziri tərəfindən Azərbaycan əskərini öldürən şəxsə medal verilməsi kimi məsələlər də gündəmə gətirildi. Bütün bunlar danışıqlar prosesini pozan addımlardır və bildiyimiz kimi Amerika Birləşmiş Ştatları da ATƏT Minsk qrupunun həmsədr ölkələrindən biridir. Həmçinin bu səfər çərçivəsində ümumiyyətlə Amerika Birləşmiş Ştatları ilə Azərbaycan əlaqələrinə baxdıqda ölkələrimiz arasında siyasi dialoq hər tərəfli şəkildə inkişaf edir. Müdafiə təhlükəsizliyi, terrorizmə qarşı mübarizə sahəsində iki ölkə arasında sıx əməkdaşlıq vardır. Qarşıda duran əsas hədəflərdən biri də iqtisadi və ticarət sahəsində ABŞ-Azərbaycan əlaqələrini inkişaf etdirmək, xüsusilə Amerika Birləşmiş Ştatlarının regionları ilə Azərbaycan arasında sıx əməkdaşlığı təşviq etmək və enerji sahəsində iki ölkə arasında çox sıx münasibətlər vardır və Amerika Birləşmiş Ştatlarının hökumətinin də Cənub Qaz Dəhlizinə dəstəyini biz təqdir edirik.